Hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz. Belə bir gözəl həyət evi təqdim edirəm. Həyət evi mas hazırda prospekt yola yaxın bir yerdə yerləşir. Ümumi prospekt yoldan 100 metr məsafədədir. Mərkəzdə yerləşir. Yaxınlığında məktəb var. Memar Əzəmiyə gedən, Xırdalan şəhərinə gedən avtobuslar var. Ümumi kisotda inşa olunub həyətidir. Gördüyünüz kimi həyətin döşəməsi tam metrlə düzlənilib. Bütün sayğaçları qoyulub, mərkəzi kanalizasiyası da var. Ətraf tam yaşayışdır. Yaxınlığında Qurtuluş 93 kompleksi var. Ev yerdən gördüyünüz kimi kürsülüdür. Ümumi hesabla 7 daş kürsülüdür. Və evin birlə ikinci mərtəbənin arası monolit betondur. Tam cüt daşla tikilmiş evdir. Ev ümumi hesabla 2 ildən çoxdur tikilib. Ağzı bağlı qalıb. Yəni yaşayış olmayıb. Ətrafda tam yaşayışdır. Qurtuluş kompleksi var yaxınlığında. Bir daha onu vurğulayım. Və belə bir ümumi həyətin görünüşüdür. Və evin bu hissəsində də yola. Düz prospekt yolu 100 metr məsafəsi var. Çox yaxın bir yerdədir. Tam qupçalı bir evdir. Yəni sənədlərimiz tam qaydasındadır. Dəhliz hissəsidir gördüyünüz kimi. Dəhlizin sol tərəfində bizdə evin ayaq yolusudur. Ayaq yolunun böyük ölçüdə olanı yuxarıdadır. Videonun sonuna qədər izləsəz tam görüntülər əldə edəcəksiniz. Bu qoşa qapıdır. Bunun arxasında bizdə qonaq otağıdır. Və biz hal-hazırda qonaq otağındayıq. Ümumi görünüşünü görürsünüz. Qonaq otağın uzunu 8 metrdir, 4 metrdə enidir. Çox geniş işıqlı qonaq otağıdır. Tam keyfiyyət inşə olunur. 2 il bundan qabaq tikilmiş evdir. Tam oturuşmuş evdir. Pləkənin üstü mərmərdir. Kombi xətləri atılıb. Və burada da bizim birinci mətbəx, sonuncu göstərəcəyim yer mətbəxidir. Mətbəx mebelini görürsünüz. Tam hamısı təzə vəziyyətdədir. Evdə yaşayış olmayıb. Və burada da evin pəncərəsi işıqlı döş hasarıdır. Yəni, bağlı pəncərəsi yoxdur bu evin. Və bu ünvanla keçək sizlərə evin yuxarıda olan şəraiti göstərəcəm. Qalxmışıq, dəhlizin özünə ayrıca pəncərəsi var. Eyvana çıxışı var. Eyvana çıxışı var. Qurtuluş kompleksi. Duz gölünə mənzərəsi var. Havası gözəl olan bir yerdir. Həyətin yuxarıda ümumi görünüşünü görürüz. Və bir daha təkrar üçün vurğulayım ki, yerləşməsi çox rahatdır. Burada 3 ədəd yataq otağımız var. Və əvvəldə qeyd elədiyim ki, burada böyük hamam otağıdır. Tam aksesuarlar qoyulub. Və belə, duş kabinəsinin kimi var. Tam hazır. Evin qiyməti videonun sonunda bir qədər sonra deyiləcək. İş yataq otağını göstərəcəm sizlərə. Ən kiçik yataq otağı budur. Yuxarı mərtəbənin kombi xətləri atılıb. Ev mühimi 4 otaqdır. 3 yatağı var. Bir qonaq otağı var. Evin böyük yataq otağıdır. Tam keyfiyyət göz qabağındadır. Və ən əsasıdır ki, evin iç qapıları bağlı qapılardır. Evin sonuncu yataq otağını göstərəcəm. Bu evin qiyməti, ilkin qiyməti, start qiyməti 120 min manatdır. Tam qupçalı bir evdir. İnstagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, satışa çıxacaq binada həyət evləri bağlı olan video göndərib. İlk olaraq sizləri görə biləsiniz. Sonra izlədiyiniz üçün təşəkkür edirəm.